Ukraynada hərbi əməliyyatların episentrinə çevrilən Donetsk vilayətində şiddətli döyüşlər gedir. Baxmut şəhərini nəzarətə götürmək üçün hücumları artıran Rusiya ordusu Vulgigirsk elektrik stansiyası ətrafında irəliləyə bilib. Daha iki məntəqədə onların qarşısını almaq mümkün olmayıb. Faktı təsdiqləyən Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı Pokrovski rayonu yaxınlığında isə qarşı tərəfin itki verərək geri çəkildiyini açıqlayıb. Ordu rəsmilərinin sözlərinə görə Rusiya qoşunları Sivirsk və Solidar şəhərlərini ələ keçirmək üçün böyük qüvvə ilə hücuma hazırlaşır. Bunun üçün bölgəyə əlavə qüvvə və hərbi texnikalar cəlb olunub. Ukrayna ordusu isə qarşı tərəfə məxsus silah və yanacaq anbarlarını hədəf almaqla əməliyyat planlarını ləngitməyə çalışır. Rusiya ordusunun aviasiyada üstün olduğunu qəbul edən Kiyev administrasiyası hava hücumundan müdafiənin gücləndirilməsi istiqamətində daha bir addım atıb. Böyük Britaniyadan alınan 6 ədəd Stormer hava hücumundan müdafiə sistemi döyüş bölgəsinə yerləşdirilib. Bu zenit raket qurğuları hədəfin yaxınlaşdığını 18 km aralıdan müəyyənləşdirərək onu dəqiq zərbə ilə sıradan çıxarmağa qadirdir. Buraxılan raketlər yarı avtonom formada idarə olunduğundan hədəfdəki helikopter və qırıcılar gözə görünməz adlandırılan bu sistemlərin yerini müəyyənləşdirə bilmir. Yeri gəlmişkən Ukrayna ordusu Rusiyaya məxsus daha bir döyüş təyyarəsinin vurduğunu açıqlayıb. Bu arada Avropa İttifaqı Ukraynaya 1 milyard 590 milyon avro yeni maliyyə yardımı ayırıb. Bu vəsait müharibə nəticəsində ciddi dağıntılara məruz qalan şəhərlərdə infrastruktur və kommunal xidmətlərin bərpasına istifadə olunacaq. Xəzər Əbdüləliyev, Rövşən İlyasov, ATV Xəbər.